Allahu Ekber, Allahu Ekber. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Dinin hökümlərini yüngül saymaqdan narahatam Peyğəmbər buyurur. Mən sizin yerinizə qorxuram, bir gün gələr ki, insanlar dini yüngül sayarlar. Bütün işləri əhəmiyyətli bilir. Məsələn, namaz da hələ qəza getmir ki, 2 saat var, 3 saat var, qılaram da. Belə olur da bəzən. Azanın vaxtında azan verilir. Görsən, məsələn, bir iş görür. O iş bunun üçün namazdan mühümdür. Deyir, bunu eləyim, qutarım. Sonra hələ var da, 4-5 saat var vaxtına. Qılaram. Bu, namazı yüngül saymaqdır. İndi kimisə əlində elə bir iş var, kimsə kiməsə tabi edir. O başqa istisnalar var, onlarla işim yoxdur. Amma o adam ki, namazı əvvəl vaxtında qıla bilər. Mən ondan danışıram. Biz bütün işləri belə ya, bütün işləri mühüm bilirik. İkinci plana saxlamışıq dinin göstərişlərini. Niyə biz Nəhcül Bəlağanı açıb oxumuruq? İndi burada mən sual verirəm, amma cavabı hər kəs özü-özünə verər. Kim burada axırıncı dəfə Nəhcül Bəlağanı açıb, oradan Əli Aleyhisselamın bir dənə məsəl üçün nəsiyyətini oxuyub? Axırıncı dəfə bu haçan olub görürsən? Biz Nəhcül Bəlağanı niyə oxumuruq? Çünki biz yüngül sayırıq onu. Biz onu əhəmiyyətli bilmirik özümüz üçün. Biz onu əhəmiyyətli bilsək, vallah biz onu, bir nəfər xəstədir, ciddi bir xəstəliyi var, təsəvvür edin. O dərman ki gedir alır, açır dərman bütün tərkibini, əks reaksiyana verə bilər, bütün bunların hamısını dəqiqliyi ilə oxuyur. Çünki sağlamlığının vasitəsi bu dərmandır. Biz niyə Nəhcül Bəlağaya belə qərib yanaşırıq? Səhifə-i Səccadiyyəni axırıca və kim açıb oxuyub görəsən? Yaxşı, bu Nəhcül Bəlağa içində çətin sözlər var başı. Səhifə-i Səccadiyyə dua kitabıdır. İmam Səccadın duasıdır. Duanı ki, başa düşəcəyik də yəqin ki. Duanı ki, başa düşürük. Yaxşı, bunu niyə oxumuruq?